Salam əzizləyicilər, hər kəs xoş gördü. 19 noyabr 2024-cü il Sumqayıtda maşallah olsun. Gördüyünüz bu qaradalaq cinsindən olan toğullar satılır. Ofşi 28 başdı. Qoyun sahibinin dediyinə görə 4 başı dişidir, 24 başı erkəkdir. Diri çəkiləri 30 kilogramdan başlayır, 45 kilogram arasıdır. Hamısı bordaqlanmış toğullardır. Həm kəsimə yararlıdır gördüyünüz kimi, həm də damazlığa yararlıdır, mal sahib deyir, yəni sağlam heyvanlardır. Satışı diri çəki ilə icra olunur. Diri çəki ilə qapana qoyulur, 9 manatdan satılır. Kim istəsə əlaqə saxlaya bilər. Gördüyünüz kimi maşallah olsun, toğullara söz yoxdur. Hər kəsə öncədən təşəkkürlər.